Bilasuvar rayonunun Xırmandallı kəndində yeni yaşayış massivinə ilk dəfə mavi yanacaq verilib. Açılış mərasimində SOKAR prezidenti Rövnəq Abdullayev, Azərqaz İstehsalat Birliyinin rəhbər şəxsləri və rayon ictimaiyyəti iştirak ediblər. Açılış mərasimində çıxış edən qonaqlar son illər ölkənin hər yerində qaz təchizatı sisteminin yenidən qurulması istiqamətində görülən işlərdən danışıblar. Bilasuvar rayonunun qazlaşmanın ilk dəfə 100% həyata keçirildiyi rayonlardan olsa da, yeni yaşayış məntəqələrinin sayı artdıqca mavi yanacaqla təminatla mütəmadi həyata keçirilir. Elə rayonun Xırmandallı kəndinin genişlənən hissəsində 286 abonent bu gündən etibarən mavi yanacaqdan mütəmadi istifadə edə biləcəklər. Yaşayış məntəqəsində bu məqsədlə daşıyıcı və məhəllə daxili qaz xətlərinin çəkilişində yerüstü 23540 metr böyük diametrli polad boru, eləcə də 7037 metr balaca diametrli borulardan istifadə edilib. Bölgələrdə, regionlarda qazlaşdırma işləri sürətləndirilib. Bunun üçün dövlət büdcəsindən 53 milyon 500 min manat vəsait ayrılmışdı və ilin əvvəlindən artıq start verilib 13 qəsəbə, 23 kənd və bundan əlavə 26 yeni yaşayış massivinin qazlaşdırılması. Hal-hazırda 22 yaşayış məntəqəsində və 9 yaşayış massivində qazlaşdırma işləri başa çatdırılıb sentyabr ayının əvvəlinə, amma bu hər ay açılışlar baş tutur. Bundan əvvəl Ağdaşda belə bir açılış olmuşdu. Bugün isə Biləsuvarda, Xırmandallı kəndində 286 abonent qazla təmin olunur. Elvin Qudrətov, İlqar Mustafayev, Dünya TV.